Bu gidişle Azerbaycan'da inqilab gözlənilir. Neye göre? Çünkü artık insanlar tənge gəliblər. İnsanlar yoxsul yaşamaqdan beziblər. İnsanlar həqiqətən də haqları tapdanılan ölkədə yaşamaq istəmirlər. Bəziləri ölkəni tərk edir. Bəziləri isə vəsaiti imkan vermədiyi üçün ölkədən çıxışa bilmirlər. Ona görə də bilmirlər, Azərbaycan xalqı oturub yaxşı-yaxşı düşünür və fikirləşir ki, bizim axırımız uçuruma gedir. Hər gün nəsə qalxır bu ölkədə. Ərzaq qalxır, işıq qalxır, qaz qalxır, benzin qalxır və digər qalxır, qalxır, qalxır. Amma yenən heç nə yoxdur. Azərbaycan xalqı öz haqqını nə qədər ki, tələb eləməyəcək İlham Əliyevdən, bu yap rejimindən o qədər də ac yaşayacaq. İlham Əliyev artıq xalqın nəbzini tutub. Xalq əgər biraz meydanlara çıxan kimi artıq başlayır yap rejimi islahatlar aparmağa dırnaq içində. İlham Əliyev isə bilirsiniz ki, köhnə mafiyordur. Bu mafiyor, bu kontrabanda, bu əclav, bu özünü tanımayan axmaq, sütünyor Azərbaycan xalqını dalana diriyib. Əz Azərbaycanlılar, bir anlıq oturun fikirləşin ki, İlham Əliyevin evladlarına hər bir şeyi var. Və onların nəvələrinə də, nəticələrinə də, kötücələrinə də, ondan sonra 8 dönəminə də bəs edəcək. Bəs sizin nəyiniz var? Siz evladlarınıza hansı günü yaşada bilmirsiniz ya yaşadırsınız? Siz evladlarınızın gələcəyini təmin edə bilmirsinizmi? Mən inanıram ki, deyəcəksiniz ki, xeyr. Çünki həqiqətən də bilirlər elə ailələr var ki, Azərbaycanda öz evladını bilirlər məktəbə yola sala bilmir. Öz evladına məktəb geyimi ala bilmir, ayaqqabı ala bilmir, çanta ala bilmir, dərsliklər ala bilmir. Niyə? Bunun səbəbi nədədir? Bunun səbəbi işsizliyin ölkədə çox olmasıdır və əmək haqqının az olmasıdır. İnsanlar bugünləri müflis içində yaşayırlar, İlham Əliyev. Sənə insanlar siqnal da verir, maşından da siqnal verir, nə bilim, internet telekanallarından da siqnal verir. Sən o siqnalları eşidirsən, amma əməl eləmirsən. Çünki zatın xərəbdir. Zatın qırıqdır sənin, ay sənin nəslin kəsilsin İlham Əliyev.